Münxendə Ukraynaya hərbi yardımlara qarşı etiraz aksiyası keçirilib. 1000 nəfərdən çox Almanya vətəndaşının Kral Meydanından şəhərin mərkəzinə doğru yürüşündə Ukraynaya silah təchizatının dayandırılması tələb olunub və sülhə çağırışlar səsləndirilib. Nümayişdə Almanya Bundestagının keçmiş üzvləri də iştirak ediblər. NATO-ya və müharibəyə yox deyirik şüarı altında addımlayan nümayişçilər Amerika Birləşmiş Ştatları və müttəfiqlərini Rusiya ilə sülh razılaşmasına çağırıblar. Onlar bildiriblər ki, Ukraynaya hərbi yardım bu ölkənin qorunmasına deyil, Ukraynalıların daha çox əziyyət çəkməsinə yönəlib. Nümayişçilər Münxen Təhlükəsizlik Konferansının iştirakçılarına müraciət edərək onları münaqişələrin sülh yolu ilə həllinə çalışmağa səsləyiblər.